Ağdamxan kəndi yolunun böyük ötürücülük qabiliyyəti var və bu yol daha səmərəlidir. Bu yol düzənlik ərazidən keçərək Azərbaycanın əsas hissəsi ilə Xankəndi şəhərini və Qarabağın digər bölgələrini əsaslı şəkildə əlaqələndirmə imkanlarına malikdir. Təəssüflər olsun ki, Ermənistan və onun Azərbaycanın Qarabağ bölgəsində yaratdığı, bugünə qədər də dəstəkləməyə davam etdiyi qondarma kriminal rejim tərəfindən yenə də məqsədyönlü şəkildə siyasi manipulyasiyalar, siyasi möhtəkirlik məqsədi ilə bu yolun açılmasına imkan verilmir. Bunu Azərbaycanın prezidentinin köməkçisi, prezident administrasiyası xarici siyasət məsələləri şöbəsinin müdürü Hikmət Acıyev jurnalistlərə açıqlamasında deyib. Azərbaycan tərəfindən dəfələrlə bəyan edilmişdir ki, Ağdam-Xan kəndi yolu fəaliyyətdədir və Ağdam-Xan kəndi yolu vasitəsilə istənilən yüklərin çox qısa müddətdə Xan kəndinə və ətraf ərazilərə çatdırılması təmin oluna bilər. Bu yoldan bu şəkildə imtinanın edilməsini biz yalnız rasizm və diskriminasiya kimi qiymətləndirə bilərik. Yoldan bu formada imtina yalnız və yalnız rasizmdir. Azərbaycan yolları açaraq reinteqrasiya prosesini başlamaq niyyətindədir və bu reinteqrasiya prosesinin tərkib hissəsi olaraq da Azərbaycan Qarabağda yaşayan erməni sakinlərinin hüquqlarını, təhlükəsizliyini və eyni zamanda onların öhdəliklərini də Azərbaycan Konstitusiyası və Azərbaycanın tərəfdar çıxdığı beynəlxalq sənədlər əsasında təmin etməyə hazırdır. Amma görürük ki, yol mövzusunu məqsədyönlü şəkildə onlar bir siyasi spekulyasiya və siyasi manipulyasiya mövzusuna çevirmişlər. Ermənistan tərəfindən də məqsədyönlü şəkildə bu siyasətə dəstək verilir. Ermənistan Azərbaycanla razılaşdırmadan demonstrasiya və populizm məqsədi ilə müxtəlif yük maşınlarını Azərbaycanla sərhədə, yəni Laçın sərhəd keçid məntəqəsinə gətirib. Prezidentin köməkçisi bildirib ki, dünən də bəzi erməni lobbisinin tərəfdarı və təsir altındakı korrupsioner Avropa siyasətçiləri bu teatr xarakteri daşıyan dramanın tərkib hissəsi olaraq Azərbaycan sərhədinə doğru gəlib. Bu kimi addımların heç bir mənası yoxdur. Bu kimi şov xarakterli addımlardansa real məsələləri yerində həll etmək lazımdır. Azərbaycanın siyasəti ondan ibarətdir ki, Azərbaycan ərazisində hər hansı bir boz zonanın olmasını Azərbaycan qəbul etməyəcəkdir heç zaman. Və kimlərsə düşünürlər ki, onlar mövcud şəraiti olduğu kimi davam etdirəcəklər və bu separatist statusunda yaşamaqda davam edərək və bu qeyri-qanuni rejimin mövcudluğunu təmin edəcəklər, bu baş verməyəcəkdir. Azərbaycan heç bir halda buna dözməyəcəkdir. Və onların da bu yalancı, humanitar şov və demonstrasiyalarının əsas məqsədi ondan ibarətdir ki, onların əsl niyyətlərini və xislətini gizlətsinlər. Əsl niyyətdə təkrarən qeyd etmək istərdi ki, Ermənistanın vaxtı ilə Azərbaycan işğal altında olan ərazilərində yaratdığı qondarma, qanunsuz rejimin mövcudluğunun yaşanmasını təmin etməkdir və bu məqsədlə də müxtəlif bəhanələrdən istifadə edirlər.